Ayşe Salam. Part 21'e. hoş geldin. Hadi ev məktəb sıxıldım. Bəs diziydi sən maraqlı çəkirik. Aha bileyim. Özün deyəndə Əlim siyir oldu deyib ayaqla görəsin nədən tökəndə. Öküz sənə çıxdın o telefonu düşdü. telefon az qala üzü daşa dəymədi. Nos. Mən telefon qədər yerə dəyim. Nəysə. Sən əssən telefon üstə. Mən telefonumu yerə vururam. Ana deyinərdi. Dönməz mi deyinərdi? Xəcanı. Mən oradayam. Pardon. Sən. Karakter. Oğlandan nifrət edirəm. Nifrət. Gəldilər gəlmədə düzənimizi pozdular. Bir dəqiqə pardon. Bunu. İşte Allah bıraxdı. O var ha, o Pepsi qız hələ. Elə yaxşırdınız mən qardaşıma. Hələ də yaxşı. Ece də onu yaxşı, nə dedim sənə, döydü də. Əllərimə sağlıq. Niyə döydü bəllidir zaten. Sən özün yaxşı bilsən, mənim deməyimə ehtiyac yoxdur. Oğlan, Nə oldu? Oğlan qaldı sinif o rəsm otağında. Ay, Günəş. Hə. Qız da qaldı şkafda. Niyə? Zəzən qızıl çəyniyəsi. Artıq kimsə növbətçidən zatdan gedib atsa. Yuxunda. Sabah qədər qalsınlar nə var? Bir yerə gedə ürəyim sıxılır. Belə parkda falan oturmaq istəyirəm. Prosut parkda da oturmaq yeri yoxdur məncə. Təzə açılan yer vardı. Girmişdik orasında, ora kafedə. Hara gedək? Ürəyim sıxılır mən. Mənim də. Niyə əylənərik ya? Ya tətil olanda gedərik, amma hara gedəcəyik? Maraqlı bir yer yoxdur da. O neçə yıldızlı otellər var ya, ora getsək olar. Oteldə qalıb nə edəcəyik? Doğrudan o da var. Bir maraqlı bir yer istəyirəm. Müəllimlər aparsa? Zırt. Havuzlu bir yer istəyirəm. Düzdür, həyətimizdə havuz, amma yenə də. Havuzlu bir yer istəyirsən. Elə bil mən bir dənə yer tanıyıram. Görün bəy necəsən ya yox. 5 dəqiqə baxa gəldik. Yer tapdıq. Hə. Əla yerdə. Bəyənərsiniz. İşte laf belə niyə qalır? Hə. Mənim ağzımdan ən az bir dəfə küfür eşitməmişsiniz herhalde. Düzdür? Hə. Hə, biz belə məktəb qurtarandan sonra universitet oxuyacağıq ha. Oha yəni, orada da o qızlar çıxmasın qarşımıza. Orada fərqli çıxar. Bir də çəkmişdim. Biz ikimiz amma universitetə girə biləcəyik. Oğlanlar heç oxumur. Hər nəysə, bir dənə gel baxdın. Ece. Hə, internetdən baxdım, əla bir yerdə, oraya gedə bilərik. Üstümüzü dəyişək, gedək. Sadə bir şeycə, həm də çox da belə qanun. Hələ sizdəkilər məncə yaxşı, dəyişməyin oğlanlar. Məncə də. Biz sıxay siz geyinin. Okey. Nə geyinək? O belə çox sadə və May olub bir şey. Mən bildim nə geyinəcəm. Geyinək gələk. Geyinək gələk. Geyindik. Gedək. Belim qaşında. Biləkən o da bu çıxardım. Ne şey kalır. Ey bulun. Peysel balası girib ora çıxmır. Hə, oldu, çıxar. Mən pozumu sana xəncim. Şeydə, seç yeri. Rıdzılı. Canım yazma. Düzünə rıdzılı. Bura hər halda gedimsiz. Ay bulə, ayağım. Ay, özüm yaxşı görsən mənə. Dəqiqə. İşte Allah sen. Gələ videoya baxın paylaşa. Üzüm düşürsə cıracam. Mamandası səhv oldu. Yəni məncə bu qədər açıq şeyməyə ehtiyac yox idi Günəş. Sonuçta ya tətilə gəlirik. Məncə mənə görə belə geyinmək, yəni razı deyiləm. Sən bizə elə geyinməz. Mən kendim bilirəm. Məncə bura biz yay tətilinə gəlmişəm. Günəş demişkən, bura havuz. Gedin cən. Yaxşı anda gedin. Zaten sıxdı ki sizdən. Botda. Şortik var orada. Geyinin gəlin bununla girməyin. Biabırçılıq olar.
Ay Allah, cəmaət oldu. Cəmaət bizə maraqlanmır. Bir də Ona görə bütün adamları götürməmiz lazım. düşək aşağıya. Davay. Sən deyirsən Xədicə. Onu bir ara sən basmışdın ha. Aa, yer tapdım. Həndə. Var suya. Onları Suyun dibinə zaten çökürlər. Otur. rahatlaşdım. Biz necəyik? Biz necəyik? Soruş da onunla. Xanım, mən sevgilimlə onun bir zaman qızına danışım, mən ağzımı cıram. Mən də danışa bilməm, sən danış. Sən tanıda danış da. Xanım, Aşıdıram ne lazım idi? pis paltarları hardan tapa bilərik? Orada mavi dənə şey var, aşırı sorarsan. Aşırı sorarsan, tartacaq oradan. Xanım heç də başa düşmədim. Öf! Diş amca, gerizekalı. Tuvaletdən arasına bak, gel amca, gel! Geliyorum. Gel kanka. Şurada elbiseler, burada elbiseler çıkartarsınız. Hə. Burada çok zorsun, ben bunu satacağım. Ertesi işte. Aa, aşırı ha? Teşekkürler Her xanım. sıra. Teşekkürler. Arpışlan benim aparla burada saçlı. Bizim cüpsəndə də. Hə. Qulluğa getdik. Bütün mağazaya. Nə? Başqa sözə. Əşər bəşirli də mən belə bir səhəri boğazımışam. Şimdi biraz bir səhərsi olur, mən bir peşirəm. Ərim boşayım mən. Nə? Ay boşumda düşən, nə daşırsan? Nəysə biz gedərsiniz sanıncı günə. Ne yapsın söylese? Onu patatesin neri görsün, yaxşı mı? Xanımcığım. Xanım girmisən ömrümüzə. Şuradan da. Ay Allah. Grana yetişir patatesin, ben de görsün sen. Artık gelirsen benim bakar işim burada. Necə? Ay bir tane çıktığında başımdan ben bir işlerim doğru burada benim. Biz sizdən bir şey istəmirik, sadəcə gedin yerizə. Hadi yaxşı mı çıkır patatesin yersen yeni kadar konuşsun, yaxşı mı? Necə? Ay bile. Yaxşı. Necə burası? Qadın təli çıxdı. Allah. Necə mən bu şort geyinirəm. Mən nə günədir? Sen bu necə? Ah. Qəşəng qaldı. Bu nədir günə? Adını seçmə. Bu nədir günər? Güneş nədir? Mən güneş deyiləm. Kupok yox, kupok. Bu necə elə? Ayağına bak. Kusur acaba. Başır bəyin biri ilə elində var. Bəyin biri, yaxşı. Bura karakter atmışdım, onda olmalıdır. 2 dəqiqə. Tapdıq burası belədir, hə. Tapırız gəlməmişik. Hə, tapdıq. Gəlin, burada zaman rahat edəməmişik. Nəsə baxacaq? Ay bala. Kanka sən də gəlciyin, nə? Gön, benim bakın burada. Giyinirik, xala giyinirik. Hayır, anandır. Yaxşı, arvad nədir? Arabası tanrısı. Söydü patırdılar. Yaxşı. Bir burada evlenmiş boşalmışlar serpe. Nə? Anacık. Nəsə. Mən qorxuram bu qadından gülmək. Yerlerime səhv düşdü. Giyindirib gəlirik. Gönderiblər. Arsa. Patlanın tanrıcık. Ben be. Tamam, nə dedi? Heç nə, geyinsinlər. Bunun üçün burası səsini tapdıq. Burası bu qollar biraz moya bənzəyirdi. Bu da tuşdu.